önceden. İndi Fransa'nın hücumunu izleri dikkatli olmak lazımdı. Dikkatli olmak lazımdı bu məqamda. Çok təəssüf, çok təəssüf. Fransa komandası hesabı açır. Tural Məmməd Rızaev topu saxladı, ama uzaqlaşdırmağa ləngidi və Fransa komandasının üzvü hesabı açır. Təqdim olunacaq Elvin Əlizadə, Elvinin zərbəsi! Nəhayət hesabı bərabərləşdiririk. 28-ci dəqiqədə nəhayət ki bərabərliyi qolunu vururuq. Bu bizə çox lazım idi. Əlbəttə, ardıcıl hücumlar Fransa komandasının tam müdafiə oturması bir qədər çətinliklər yaradırdı. Qol vəziyyətləri bir-birinə əvəzləyirdi və nəhayət belə hücumların birində Elvin Əlizadənin zərbəsindən sonra top rəqib müdafiəyə çevrilərək tora qovuşur. Bəxtiyar Soltanov, Bəxtiyarın ötürməsi, Mirmehdi Rızayev Bəxtiyarı düşünmüşdü yenidən. Hücumumuzu davam etdirir Elvin Əlizadə. Əl oynadı, ötürməsi və qol! Nəhayət Təmraz Əmircanov ikinci topu vurur və hesabda önə keçirik. Elvin Əlizadə hər dəfə onun mini futbolu necə oynadığını və o hiyləgər məqamları necə bildiyini qeyd edirik. Bax, bu da həmin məqamlardan biri. Təmraz Əmircanov düzgün mövqeydə dayanmışdı. Elvinin bax bu ötürməsindən sonra qapçı da toxunur, ama Təmraz Əmircanov topu qapıdan keçirə bilir. Topun arxasında Mehdi Rəsulov, Hüseyin Axundovdur. Mehdi Rəsulov, Hüseyin Axundov! Əla qolla komandamızın üstünlüyünü bir qədər də möhkəmləndirir. Əla düşündü uşaqlar və Hüseyin Axundov qüvvətli zərbə ilə topu qapıdan keçirir. Əhsən Hüseyin çox yaxşı zərbə vurmuşdu. Yerli çempionatda Odlar Yurdu komandasının üzvüdür və səhv etmirəmsə kapitanıdır. Fransa komandasının hücumu davam edir və onlar ikinci topu qapımızdan keçirirlər. Müdafiədə ani bir boşluq yarandı sanki. Talih Babayev sona qədər çalışdı, ama yaxın məsafədən qüvvətli zərbə vurur Fransa komandasının 5 nömrəli üzvüm. Və beləliklə görüş yekunlaşır. Ulu Öndər Heydər Əliyevin Anadolmasının 100-cü il dönümünə həsr olan beynəlxalq mini futbol turnirində komandamız playoffda Fransanı 3-2 hesabı ilə məğlub edərək yarım finala vəsqə qazanır. Bugün axşam yarım finalda rəqibimiz Serbiya seçməsi olacaq.